Sükan hakim olabilmeyen 28 yaşlı sürücü avtomobilini direğe çırparak ağır qəza törədib. Hadisə Bakı qəza avtomagistralının Yevlax rayonundan keçən hissəsində qeydə alınıb. Rayon sakini Rəşad Ağayev idarə etdiyi minik maşınını yol kənarındakı elektrik dirəyinə çırpıb. Yol nəqliyyat hadisəsi zamanı sürücü və sərnişin 36 yaşlı Əsgər Bağırov müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar təcili yardım avtomobili ilə xəstəxanaya çatdırılıblar. Zərər çəkənlərə tibbi yardım göstərilib, vəziyyətlərinin ağır olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır. Cabir Məmmədov, Şamxan Cəlloğlu, Səs TV, Yevlax.